Heç vaxt heç kim özünə güvənməsin ki, nə bilim, mən belə ağıllıyam, mən bunu eləmərəm, mən bunun arxasıca getmərəm. Heç vaxt o sözü demək olmaz. Yəni, ən ağıllı insanları belə, ən möhkəm insanları belə, belə kəlləsi dolu insanları yəni yoldan çıxarıblar. Bəzən Allah Taala özü insanı o yerdən vurur. Bəli. Qınamaq olmaz. Allahdan onu arzu edirəm ki, nəfsimlə yaxşı, nə deyirlər? Mübarizə aparasınız. Mübarizə aparım. O barədə necə inanırsınız özünüzə? İnanıram özümə. Amma indi amma qorxursunuz. Amma qorxuram. Aman tenlo, tenlo, can tenlo, canım tenlo, tenlo, can tenlo, aman tenlo, tenlo, can tenlo. Çox insanlar dost-tanışa üz tutur o sıxıntı zamanı. Gəl görüşək, oturaq, nə bilim, yeyək. Lazım deyil. Dosta bir sir vermisənsə, bil ki, ona bir güllə hədiyyə etmisən. Yəni o şey var məndə. Danışmırsınız. Danışmıram, özümlə danışıram da. Aman tenlo, tenlo, can tenlo, həsrətinə yanaram tenlo. Aman tenlo, tenlo, can tenlo, canım tenlo, tenlo, can tenlo. Aman tenlo, tenlo, can tenlo, canım tenlo, tenlo, can tenlo. Hər vaxtınız xeyir olsun əziz tamaşaçılarımız. Mən Fərqanə Gülağa qızının təqdimatında yenə də evlərinizin qonağıyıq. Gördüyünüz kimi çox dəyərli bir qonağımız var. Muğamlarımızın, xalq mahnılarımızın mahir ifaçısı Rövşən Əziz bugün bizimlə bir yerdədir. Rövşən bəy, xoş gəlmisiniz. Necəsiz? Keyfiniz, əhvalınız? Bugün istədik ki, Rövşən bəy bizim verilişdə tək qonaq olsun və tamaşaçılarımız biraz da onu yaxından tanısın. Nə deyirsiniz? Açıqsınız da tam suallarımıza. Əlbəttə, mən də salamlayıram sizi Fərqanə xanım. Bizi izləyən bütün tamaşaçılarımızı var olasınız. Niyə Rövşən bəy, yaxından tanıyaq da sizi. Tanıyaq da, mən Rövşən Əzizoğlu Əskərzadə, soyadım Əskərzadədir, atamın adı Əzizdir. Rövşən Əziz, yəni oradan götürmüş atamın adındır. Rövşən Əzizoğlu Əskərzadə. 1979-cu ildə Bakı şəhərində anadan olmuşam. Əslimiz Masallı rayonundandır. Atam da, anam da. Normal bir ailədə nə kasıb, nə var. Orta belə yaşayışımız olub, böyümüşəm. Allah valideynlərimə can sağlığı versin. Bütün valideynlərə can sağlığı versin. Dünyasını inşallah dəyişənlərdən Allah ruhlarını şad eləsin. İndi biz də normal bir həyat, nə bilim, çətinliyimiz də olub, çətinliklə böyümüşük. O, bizim də yaş dövrümüz elə bir vaxta düşdü, o 90-cı ildə biraz çətinliklər əlbəttə ki olub. Sənətimlə bağlı çox əziyyət çəkmişəm. Yəni, nə mənada məsəl üçün? Yəni, çətinliklərlə olub. Özünüz gəlmişsiniz də, yəni. Özüm, hə, yəni gəlmək, sonra həmin elə dövrə düşmüşdük ki, biraz çətinlik idi. İndi hamı kimi bizim də evimizdə, ailəmizdə, indi olurdu biraz qıtlıq dövrü deyir ya, o dövrdə bizim uşaqlığımız, gənc vaxtımız o dövrə düşüb. Şükürlər olsun bu günümüzə. İndi bu dəqiqə hər şey rahatlaşıb, yaxşıdır. Amma əlbəttə ki, o çətinliyi də bəlkə də mən görməsəydim, yaşamasaydım bu günləri də, bu günlərin qədrini bilməzdik. Və həmişə də onu xatırlayıram ki, mənim məktəbə gəlib, olub ki, yol pulumuz, İki qardaş gəlmişik, birimizin yol pulusu olub, birimizin yol pulusu olmayıb, birimiz düşüb qaçmışıq. Belə bir şeylər çətinliyi, əlbəttə ki, tam səmimi. Ümumiyyətlə, o vaxt olsaydı da, o vaxtki valideynlər övladlarını elə belə, məsəl üçün də, hər şeyə var demirdilər. Yəni ki, siz də elə böyüdüblər. 100%, əlbəttə. Demirdilər ki, olsa belə deyirlər ki, yoxdur. Hə, yoxdur, yox. İndi də mən elə üzr istəyirəm böyüklərimizdən, uşaqlarda onu eləmək istəyirdim, amma görürəm ki, yenə bunlar öz ab-havalarındadılar. Amma əlbəttə ki, biz elə böyümüşük ki, bayramımız adı elə gözləyirdik ki, yaxşı olacaq. Yəni, indi, həm də indi... Orta ailədə böyümüşsünüz də, yəni? Hə, orta ailədə. Hamı kimi də, yəni cəmaatımız. Dəstəyi, bəs Rövşən bəy, dəstəyi kimlə alırdınız bax evdə? Bax, ifaçıya bugün yetişmək üçün, üzə çıxmaq üçün mütləq ki, müəyyən vəsait qoyulmalıdır ortaya. O dəstəyi, bu pulu sizə kim xərcləyirdi evdə? Üzə çıxmaq üçün. Mən elə... Özünüz? Ağlım kesə, 13 yaşında, mən elə 14 yaşında. Pul qazanırdınız? Pul qazanırdım. Qazandığınız pulda? Yox, əlbəttə valideynimiz də o
bizə dəstək olub. İndi yəni biraz elə yenə deyirəm də elə bir dövr idi ki, o biraz çətinliklər olan vaxt idi. Həm də ki mən onda populyarlığı biz elə plancaq elə valideynimiz özümüz də bir yerdə toparlayıb, nə bilim məktəbə getməyimizə yol pulumuz olsun, evimizdə bitki çörəyimiz olsun. Yəni bunun üçün və gedib məktəbimizə düz əməlli oxuyaq, nə bilim alətimizi ala bilək. Yəni bu belə bir şeylər. Sonra da ki yavaş-yavaş çıxandan sonra böyüyürsən də səni dəvət edirlər məclislərə, pullar gəlir, o belə bir şey. Rövşən bəy, övladlarınızı necə yönətmisiniz ümumiyyətlə sizin işə yoxsa istəmirsiniz? Mən istəmirdim, yenə də o sözə gəlir ki, amma Allah bütün balaları saxlasın. Oğul Əziz, oğlum da üzr istəyirəm. Neçə övladınız var? 3 dənə. Oğlan, qız? Böyük oğlandır, 2 dənə də qızdır. 2 qız, aha. Oğlan görürəm ki, oxumaq istəyir. İstəyir. Canında da var. İndi hal-hazırda nə işlə məşğuldur? İndi universitetdə oxuyur. Başqa fakültədə, marketinq fakültəsində 3-cü kursda oxuyur. Amma görürəm ki, musiqiyə, uşaqlığından musiqiyə həvəsi var. İstəyərsiz gəlsin. Niyə istəmər? Yəni əvvəl mən ona aparmışdım məsələn də Bülbülə. Yoxladılar Rövşən. Bunun məsələn də riyaziyyatı da yaxşıdır da. Bu getsin başqa bir dənə muskant var sən. İndi görürəm ki, o qanındadır. İstəyir də. Əgər istəyirsə Rövşən bəy, nə qədər siz bax bu sənətdəsiz, üzdəsiz, qoy siz olan vaxt gəlsin də. Sonra Allah canınızı sağ eləsin. Nəyə görə siz çəkiləndən sonra gəlsin ki? Olsun. Mən indi onu istəyirəm ki... Bilirsiniz, fərq böyükdür ya. Bir var, siz ola gəlsin sənətə. Bir də var, siz olmayanda, məsəl üçün, siz artıq yaşlananda, oturanda, niyə? Qoy elə siz üzdə ola çıxarın, özünüzlə aparın. Yox, niyə? Mən səhnəyə gələndə mənim atam mənlə bir yerdə ifrə çıxırdı. Dəstək də yəni. Dəstək, əlbəttə ki, o olur. Hər şey o qədər rahatlaşıb. Onda mən də baxıram ki, deyirəm, sən o ləzzəti, mən aldığım ləzzət var ha. Görüm sən o ləzzəti ala biləcəksən. Sən indi baxırsan ki, məsələn, atadır da, Rövşəndir, tanıyırlar, ora, bura, oxudu falan belə. Amma elə deyir, biz bu zülmlə, əziyyətlə... O axı Rövşən də olmayacaq. Özü olsa mən ona razıyam da. O özü olsun. Özü olsun. Öz yolu, öz cığırı olsun da yəni. Əlbəttə, mən onda xoşbəxt olaram. Məni demə, mənə desinlər ki, Əzin bu valideynidir. Deməsinlər, Rövşənin nə bilim oğlu. Janr bəs nə istəyir? Muğamı yoxsa? Elə mənim kimi də, o da qalıb ortalıqda bilmir nə olsun. Qızlar, Rövşən bəy, bəs qızlar necə? Ümumiyyətlə bu universitet falan, məktəb? Balacadır. Amma ortancıl qız, o da universitetə bu il qəbul oldu. 1-ci kursdur. Biologiya. Nə gözəl. Maşallah. Canlarında var da, oxuyur, musiqi. Bəs istəsə qız qoyarsınız gəlsin oxumağa. Yəni həvəsi olsa dəstək olarsınız? Deyərəm, oxusun. Yaxşı musiqi ilə, yaxşı sənətlə istəyərəm ki, yəni ki, o istəyirsə, mən də bu belə bir işdir ki, bu elə bir xəstəlikdir ki, buna nə bilim o düçar olanlar bilirlər ki, bu nə bəladır. Kamera məni bir belə göstərsin. Rövşən bəyi danışdırmaq o qədər çətin. Belə yavaş-yavaş belə sözləri belə kəlbətindən çəkirəm belə. Ən pis xasiyyətiniz, ən pis vərdişiniz. Bax, özünüzdə bəyənmirsiniz də o xasiyyəti. Məsələn, nədir o? Ən pis xasiyyətim olur ki, mənim çox səbirliyəm. Gözəldir, Allaha çox şükür, pisdir, əladır, səbirdir. Elə olur ki, elə bir momentlər olur ki, onu mən vaxtında cavabımı verməmişəm, məsələn, sonra gəlib onun əziyyətini çəkmişəm ki, sonra mən şey eləmişəm ki, belə bir şeylər olur, sonra mənə belə çatırdı, o da mənim ləngliyimdən əmələ gəlir, o var, amma iradəli də adamam, amma bəzi bir şey olur ki, indi elə biraz Allahdan onu arzu edirəm ki, nəfsimlə yaxşı, nə deyirlər? Mübarizə aparasınız. Mübarizə aparım. O barədə necə inanırsınız özünüzə? İnanıram özümə. Amma qorxursunuz. Amma qorxuram. Arada məsələn olur ki, iradəsizlik. Çünki bu, ümumiyyətlə, bu camiyyədə biraz çətindir. İradəsizlik biraz
İradəm var, yox, güclü və adamam. və hər zaman da demişəm, deyirəm də heç vaxt heç kim özünə güvənməsin ki, nə bilim mən Bunu belə eləmərəm, ağıllıyam, bunu mən bunu eləmərəm, Hə, mən yox, bunun yox. arxasıca getmərəm. Heç vaxt o sözü demək olmaz. Hə, Bəzən Allah Taala özü insanı o yerdən vurur. Bəli. Qınamaq olmaz. Elə mən də ondan qorxuram. Olub elə mən də etiraf edirəm ki, Düşmüsüz ümumiyyətlə elə bir, yəni ortama ki, belə, yəni özünüz demisiniz ki, olmaz belə falan, özünüzlə. olmaz. Yox, özüm özümü də zibilə salmışam. Mən heç kim mənə heç nə şey eləməyib. Mən nə etmişəm özüm eləmişəm. Özünüzlə. Özüm eləmişəm. Bəs özünüz özünüzə Naburud mənə həmişə yaxşı deyiblər ki, Rövşən belə olsun, amma mən özüm həmişə Amma zibilə yıxılanda da özünüz dura bilirəm. Özünüz dura bilirsiniz Dura də. bilirəm, Ay hə, nə gözəl. dururam. Hə, o da var. Bəs ona deyirəm ki, Xoşum gəlir də güclü- elə insanlarda. Yəni güclü adamam. Deyirəm də, iradəli adamam. Amma çətin olur ha durmaq. Yıxılanda da durmaq Əziyyət çəkirəm. İradəli adamam. Amma iradəsizliyim də var. var da, Yəni ki, hə. boynuma alıram Orda ki, özünüzdən qorxursunuz. Bilirsən, belə danışıram, böyük danışıram. Belə olmaz. Dediniz o söz. O sözü demək olmaz. Olmaz. Mənim başıma gəlib. Heç vaxt demək olmaz. Demişəm məsələn də Allahım keçsin günahımdan. Amma səhv eləmişəm. Sonra səhv insan eləyirəm. olmaz demək. Çünki insan bax yenə də təkrarçılıq olmasın. Bəzən Allah Taala insanı bax elə həmin yerdən Hə, vurur. olur. Olmaz. Olur. Yəni qınamaq olmaz. Olur. Yəni heç vaxt demək olmaz ki, ay mən belə ağıllı, mən belə. Bəli, yox. Yəni yox. ən ağıllı insanları belə, Yoldan ən çıxarlar. möhkəm insanları belə kəlləsi dolu insanları yəni yoldan çıxarıblar. Mən %100 razı sizinlə öz payıma ya. Mən də məsələn özümü harsı deyirdim iradəli ilə falan. Yox, qələt eləyərəm. Rövşən bəy, bax sıxıntı zamanı, çətinlik zamanı bax özünüzü vəziyyətdən necə çıxardırsınız? Sıxıntı bax demişkən mən burada maddi sıxıntıdan danışmıram, pulsuzluqdan danışmıram. Bax hər birimizdə olur da. İnsan bəzən görsən ki, hər şey yaxşıdır. Evdə də salamatçılıq, evdə hamımızın, yəni əsas odur ki, evdə salamatçılıq olsun da, uşaqlar falan. Görürsən ki, hər şey qaydasında, yolunda, heç pulla da bağlı bir problem yoxdur. Yəni amma bir olur da insana belə bir sıxılma gəlir. Məndə olur o çox. Bəli. Məndə də bax çox olur. O qurban olduğum göndərir də o sıxıntını da. Həmin vaxtda bax özünüzü necə çıxardırsınız həmin vəziyyətdən? Hara üz tutursunuz? Dost qardaşmı var, yoxsa özünüz çıxardırsınız özünüzü vəziyyətdən? Axır vaxtları tam səmimi etiraf edeyim. Tək qalmağım mənə çox ləzzət edir. Tək qalmaq. Ondan özünüz Özüm Allahıma sığınıram. Onsuz ömür boyu Allahıma sığınmışam. Bəli. Həmişə də nə qədər canımda can var. Ay nə gözəl. Allaha sığınıram. Ən gözəli odur. Gecə olur yata bilmirəm. Ay, bu dəqiqə bəladır da. Zikr eləyirəm. Zikr eləyirsiniz. Zikr eləyirəm. Və yaxud da olub məsələn də adamın da şeytan da girələyir. Məsələn yolu gəlib görürəm nəsə narahatam. Özüm də bilmirəm. Nəsə şeytan girələyər, başqa bir nəsə bir şey harası gedərəm. Nəsə də gəlmişəm evə, tez dəstəmaz alıb namaz qılmışam, rahatlaşdım. Demişəm Allah sənə çox şükür. Nə yaxşı mən tez gəldim, yaxşılaşdım. Yəni bu şeyləri. Özümü hardasa bacardım. Amma çox olur məndə ki, özümdən asılı deyil. Səbəbsiz gəlir. Arada da qorxuram. Deyirəm ki, əstəğfurullah, Allah hazır gedər ki, şükür Allah, hər şey yaxşıdır. Hər şey Mən qaydasında. niyə darxıram? Niyə görə mən biraz belə də ayaq da arada olur ki, əstəğfurullah, qıraqdan baxan deyir, Rövşən gilə eləyirsən, amma vallah gilə eləmirəm. Əslində Allaha xoş getmir. Elədir. Bəli, məndə də olur, amma olmaz etmək. Amma mən başa düşmürəm, amma mənə deyir ki, Rövşən gilə eləyir. Deyirəm, gilə eləmirəm. Şükür Allah, hər şey yaxşı. Hər şey yaxşıdır, qaydasındadır. Mən deyirəm ki, biraz da mehriban olaq, biraz da bir-birimizlə yaxşı olaq. Mən əlbəttə. O deyirsiniz ki, sıxıntı zamanı zikirlərə üst tuturam. Bax məndə də olur. Mən xoşum gəldi. Alqışlayıram sizi. Mən də ümumiyyətlə belə deyim də sizə, çox insanlar dost-tanışa üst tutur o sıxıntı zamanı. Gəl görüşək, oturaq, nə bilim yeyək. Lazım deyil. O bir söz var. Səhv etmirəmsə desən Səttam Hüseynin sözüdür. Deyir ki, dosta bir sir vermisənsə, bil ki, ona bir güllə hədiyyə etmisən. Lazım deyil. Bura tema böyüyür. Özün oturanda özün bir fikirləşirsən, bir Allahınla, bir nəsə bir şey. Amma oturub iki nəfər məsələn danışırsan,
tema böyüyür. Onlar da birdən falan sözü deyir. Ay yox, gələ belə eləyək. Hansı zikirlərlə buraxırsınız onu? Bax, mən də bilirəm. Bax, məsəl üçün, daha çox bu Yunus Peyğəmbərin zikri var da. Bax, o buraxır. Daha çox hansı gəlir də, o sıxıntı gəlir, insan buraxmır da. Mən özümə həmişə tövbə edirəm də, əstəğfirullah Rəbbi. Əstəğfirullah. Əstəğfirullah. Ətübili. Surələr var, məsələn, İxlas surəsi, Fələq surəsi, Nas surəsi. Çəkəndə neçə çəkirsiniz? Məsəl üçün, heç olmasa demək olar ki, say çəkmirsiniz. Məsələn, yatıram. Yatanda. Yatanda, məsələn, elə o, deyə. əstəğfirullah deyə, bir də yuxu aparım. O əstəğfirullah çox da, yəni, çox Allaha qurban olum. Təmizdir də. O da bir yaxşı. Elə bil ki göyüzün buludlanır, sənin gözəlliyindən başım fırlanır. Eşqin badəsini içdim, ömrümdən keçdi. Mənim qədər sevən yoxdur bu dünyada heç kim. Mənim eşqim, mənim eşqim. Milyonların içində tək səni seçdim. Ətrinə sən küləyimdədir, adın arzu diləyimdədir. Nə gəzirsən oralarda, sənin yerin ürəyimdədir. Ətrinə sən küləyimdədir, adın arzu diləyimdədir. Nə gəzirsən oralarda, sənin yerin ürəyimdədir. Elə bil ki göyüzün buludlanır, sənin gözəlliyindən başım fırlanır. Eşqin badəsini içdim, ömrümdən keçdi. Mənim qədər sevən yoxdur bu dünyada heç kim. Mənim eşqim, mənim eşqim. Milyonların içində tək səni seçdim. Ətrinə sən küləyimdədir, adın arzu diləyimdədir. Nə gəzirsən oralarda, sənin yerin ürəyimdədir. Ətrinə sən küləyimdədir, adın arzu diləyimdədir. Nə gəzirsən oralarda, sənin yerin ürəyimdədir. Sən küləyimdədir, adın arzu diləyimdədir. Nə gəzirsən oralarda, sənin yerin ürəyimdədir. Ətrinə sən küləyimdədir, adın arzu diləyimdədir. Nə gəzirsən oralarda, sənin yerin ürəyimdədir. Sənin yerin ürəyimdədir. Sənin yerin ürəyimdədir. Rövşənbə, çadır toylarına dəvət alırsınız da, tar kamança ilə, bax, qaval ilə. Düzdür, o toylar biraz çətin olur. Amma siz maşallah peşəkarsınız da, düşünürəm ki, sizin üçün çətin olmaz. Düzdür, o məsuliyyətdir. İlk dəfə məni tar kamança qavalla Allah Firuz müəllimə can sağlığı versin, xalq artistimiz Firuz Əliyev. Məni Firuz müəllim aparıb toya, məclisə, tar kamança qavalla Buzovna kəndinə. Firuz müəllim mənə deyəndə dedim, ay Firuz müəllim, orada biraz ağır birdən, narahat olma, mənim yanımıza gedək, hoşum getdi, elə oldu ki, xoşa gəldi. Məni orada xoşladılar, qurban olum Allaha. Təbii ki, bu Allahın işidir. Və onunla da başladı. Demək olar ki, bu sezon deyirik də, bu toy sezonu vaxtı. Olmasa bir 2-3 dənə mənim qavalla, tar kamança ilə istəyənlər olur ki, Bakı kəndlərində mənim o
ifamı istəyirlər. İndi kəndlərdə də belədir ki, orada sözə çox fikir verirlər. Bəli, əlbəttə. O məclislərdə oxumaq da çətindir. Bir dəfə də Nardaran kəndində elə birinci dəfə idi düşürdüm. Onda mərhum Məmməd Bağır mənim dünyasını dəyişəndən sonra onun bir neçə məclisləri var idi ki, onları mənə həvalə eləmişdilər. Baxışəli müəllimi aparmışdı mənim. Nardaranda idik. Birinci elə açılışda bir qəzəl var, Ələkbər Şahidin. Bu bəzmi eşidə ruhin qidası musiqidir, duyan könüllərin öz dilrubası musiqidir. Bu qəzəllə belə elə ağzımı açıb bir ağız oxuyurdum, gördüm yerdən də Allah Ələkbər Şahidə rəhmət edir. Gördüm ki, şairin adını bilirlər, qəzəli bilirlər. Bu barədə biraz çətin Bakı kəndlərində, ümumiyyətlə Bakı kəndlərində hər xanəndə də baxma, oxuya. Demək düzdür, indi biraz qorxuzurlar bizim cəmaatımı. Yəni mən çətin nədir? Çətin odur ki, məsuliyyətlidir. Rövşən bəy, sizin üçün çətin deyil də. Yox, mənim üçün də çətindir. Yəni necə çətin? Məsuliyyətlidir. Yəni orada işi bilən insan üçün çətin deyil. Gəlirsən, elə söz oxumalısan, elə qəzəl və o vurğuları, o kişilər onu xiridarlardır. Yəni oturub dinləyirlər, qulaq asırlar və bir xüsusiyyət də vardı. Mən bunu böyüklərimizdən də götürmüşdüm. Məsələn, elə olurdu ki, bir kənddə məsələn bilirəm ki, bu günləri burada toydayam. Gələn həftədə biraz qonşunun yenə də həmin cəmaat olacaq, yenə toydayam. Bu bizim məsuliyyətimizdir. Mən öz işimə, sevgimdən, məsuliyyətimdən çalışırdım ki, bir iki dənə qəzəl ən aşağısı təzə bir qəzəl oxuyum. Oxuyasınız. Təzə bir qəzəl oxuyum, onlar üçün də maraqlı olsun. Yoxsa gəlib oturub, o günlərdən bunu oxudu, eyni təkrar. Bu insanlar üçün, indi məsələn bizim çox deməli gənclərimizdə, indi mən istəmirəm, mən girək o barədə, onlar da mənim xalqımı, mənim qardaşlarımdır, nə bilim, sənət adamlarıdır, bizim millətimizin övladlarıdır. Amma çalışmırlar və bir neçə dənə də elə qəzəllər var, şeirlər var ki, mən oxumuşam. Sonradan götürüb mənim ifamdan sonra məsələn oxuyurlar, Allah xeyirlərini versin. Yəni amma gərək özün çalışasan, özün axtarasan. Mən necə oturub kitabı açıb araşdırıram, axtarıram ki, ayıbıdır. Məsələn, bir həftədən sonra mən falan kənddə toyda olacam. Orada eşidiblər mənim bu oxuduqlarım qəzəllərdən. Heç olmasa bir dənə, iki dənə qəşəng bir qəzəl hazırlayın və onlara da ləzzət Rövşən, bunu eşitməmişdik. Allah sənin canın olsun, nə yaxşı, kimin necə qəşəng qəzəl idi. Yəni bu məsuliyyətdir. İşi mən biraz indi tanıyanlar bilir, indi musiqi barəsində çox danışıyorum, mən xəstəyəm. Danışdım, elə gedir. Bir məclisdə, bir toyda sizi özünüzdən çıxaran, bax, orada nə ola bilər ki, sizin belə deyim də, başınız çönə bilər? Nə ola bilər? Olsa da mən səbr eləyirəm, amma olur da ki, məsələn, mən ki, özümü saxlamamışam, promoy məclisin ortasında nəsə bir şey eləmişəm. Nə olub da? Nə ola bilər? Məsələn, nə ola bilər ki? Nəsə bir, indi bilməz, nəsə indi, o məclis elə bir şeydir ki, indi orada insanlar da biraz... Bax, ifa ilə bağlı mı? Yox, ifa ilə yox, nəsə anlaşılmamazlıq ola bilər. Anlaşılmamazlıq. İfa ilə bağlı mən onsuz da oxuya bilməyəcəyim şeyi əvvəlcədən kimsə nə istəyirsə, görəm o məndə alınmırsa, deyirəm, qardaşım, o bilməmə eyib deyir ki, hamı hər şeyi bilmir ki. Yəni, mən o şeyi utanmıram, etiraf eləyən adamam. Bəs məsələn, orada nə yaşana bilər ki? Görürəm ki, məsələn, yaxşı gedir hər şey, biri nəsə bir qəsdi qərəzli edilir. Və yaxud da biraz keyfi yaxşıdır, itirib özün bilmir nətərinə, burada nəsə bir əvvəl də olur deyə. Deyirsiz, səbir. Kimdənsə nəsə bir söhbəti olardı, gələrdi bu yazıq musiqiçilərin əli ilə dava salardı, məsələn, kiminsə məclisində, toyunda. Belə şeylər çox görmüşük. Musiqiçilərlə mahnı üstündə, yaxud da mahnımı kəsdirsə, nəsə bilmir nətər ilişsin, baxır ki, musikantlarla nəsə bir dənə bir çaxnaşma yaratsın. Elə şeylər olanda, əlbəttə ki, görürəm ki, hər şey yaxşıdır, amma bu nəsə narazı, indavolidir. Yəni ki, bu sənə nə istəyirsən, nə ürəyin, nə olub sənə? Amma o da başa düşmür axı nə olub, o hal-hazırda özündə deyil. Yox, biraz da yaxşı olsun. Yaxşı nəyə deyirsən, nə istəyirsən yaxşı? Gəl yaxşı dinən biz deyil. Yox da gəl, belə bir şeylər olanda əlbəttə ki, adam biraz yola verirsən, gözləyirsən, amma əstağfurullah, görürsən ki, haradasa o qırmızı xətti ki, keçdi biraz bir yana, onda
bəzək qızım. Ay gözümün ışığı, gün üzlü göyçək qızım, evimin yaraşığı, ömrümə bəzək qızım. Ay gözümün ışığı, gün üzlü göyçək qızım, evimin yaraşığı, ömrümə bəzək qızım. Qəşəng qəşəng saçların töküləndə üzünə, görənlər çox oxşadır səni mənim özümə. Qəşəng qəşəng saçların töküləndə üzünə, görənlər çox oxşadır səni mənim özümə. Ay mənim gözəl qızım, saçları ipək qızım, ömrümə bəzək qızım. Ay mənim qəşəng qızım, saçları ipək qızım, ömrümə bəzək qızım. Ay saçı vurma, uzakta durma, gel ay sevgilim boynumu vurma. Ay saçı vurma, uzakta durma, gel ay sevgilim boynumu vurma. Dağda duman, yeri var yeri var, kaşta keman, yeri var yeri var. Dağda duman, yeri var yeri var, kaşta keman, yeri var yeri var. Yanım məndən inciyib, dinib danışmayı, uman yeri var. Yanım məndən inciyib, dinib danışmayı, uman yeri var. Uman yeri var, uman yeri var. Dinib danışmayı, uman yeri var. Yanım məndən inciyib, dinib danışmayı, uman yeri var. Yanım məndən inciyib, dinib danışmayı, uman yeri var. Vurulmuşam mən sənə, anazinə, nazinə, danışsana, dinsənə, anazinə, nazinə. Vurulmuşam mən sənə, anazinə, nazinə, danışsana, dinsənə, anazinə, nazinə. Az nazinə, anazinə, az nazinə, nazinə, anazinə, nazinə. Qaş gözün süzmə belə nazinə, ürəyimi üzmə belə nazinə. Qaş gözün süzmə belə nazinə, ürəyimi üzmə belə nazinə. Qaş gözünü süzmə belə anazinə, nazinə, ürəyimi üzmə belə anazinə, nazinə. Qaş gözünü süzmə belə anazinə, nazinə, ürəyimi üzmə belə anazinə, nazinə. Qaş gözün canlar alır nazinə, ürəyimi dərdə sanır nazinə. Qaş gözün canlar alır nazinə, ürəyimi dərdə sanır nazinə. Aman tenlo, tenlo can tenlo, canım tenlo, tenlo can tenlo. Aman tenlo, tenlo can tenlo, həsrətinə yanaram tenlo.
yaşınız necə var bugün? Məsələn, bugün ürəyinizin sözünü deməyə, ümumiyyətlə kimlənsə nəsə paylaşırsınız? Danışıram, paylaşıram, amma sizdə olur Bir ki, dost, dostlarım, qardaş. olur ki, deyirlər ki, Rövşən, sən çox qapalı, skrit, necə deyirlər. Nə qədər açılsın, danışsın, amma sən nələrsə demirsən, gizləmirsən. Yəni o şey var məndə. Danışmırsınız. Danışmıram, özümlə danışıram da. Özümü Ən danlamağı gözəli çox odur. sevirəm. Amma əlbəttə ki, o insan kimləsə bölüşməsə, danışmasa, danışıram. Elə şey, amma mən demirəm ha bu sözü. Danışdığım insanlar deyir ki, Rövşən, biz sənə bu boyda açılıq danışır, amma sən Elə yenə burada də, da görsəlir ki, bir kəlbətinlə sən nəyisə, sən yenə nəsə sən özündəsən. Onu saxlayırsan. Mənim balam bu dünyayla oynanan. Sən cavansan, dünya qoca dünyadır. Düşmən nədir, dost evini dost yıxar. Bilən bilir dünya necə dünyadır. Dünya, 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 dünya. Sən cavansan, dünya qoca dünyadır. Dünya, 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 dünya. Bilən bilir dünya necə dünyadır. Dünya, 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 dünya. Sən cavansan, dünya qoca dünyadır. Kimdə anlar bu zalimin işindən, çoxlarını keçiribdir dişindən. Möhkəm yapış papağından qarşından, başdan papaq alıb qaçan dünyadır. Bilən bilir dünya necə dünyadır. Dünya, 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 dünya. Sən cavansan, dünya qoca dünyadır. Dünya, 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 dünya. Bilən bilir dünya necə dünyadır. Dünya, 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 dünya. Sən cavansan, dünya qoca dünyadır. Dünya, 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 dünya. Sən cavansan, dünya qoca dünyadır. Bilən bilir dünya necə dünyadır. Sən cavansan, dünya qoca dünyadır. Rövşən bəy, dərin təşəkkürümü bildirirəm. Bugünkü bax bu Çox verilişə sağ olun. görə düzü sözləri belə Amma kəlbətinlə çəksən də. Kəlbətinlə çox danışdırdınız məni. Doğrudan. Necə ümumiyyətlə zövq ala bildiniz? Fikirləriniz bax çox maraqlıdır. Eşidək bax dilinizdən. Çox yaxşı. Allah sizdən razı olsun. Nə vaxtdır belə rahat, sərbəst belə danışmırdım. Əsas odur ki, bu bir saat ərzində darıxmadınız. Yo, estağfurullah. İnsan Qətiyyən. bəzən olur ki, darıxırsan, görsən açan gedəcəm. Belə bizdə də Qətiyyən. olur. Bəzən bizdə də Yox, olur ki, qətiyyən. qonaq bizi sıxır. Yo, mən danışmağı xoşlayıram. Mən prosta efir, cəmaatımıza çox şeylər istəmirəm ki, yəni o elə şeylər var ki, onsuz da hamı danışır. Hamı danışır. Ona görə mən belə özümüz olanda Özümüz oturub olanda danışmağa. bəli, Yəni əyləşirik. insanlar onsuz da hamının özünə görə öz problemləri, Bəli, bəli. inşallah ki, hamının günü güzaranı yaxşı olsun. İndi biz də bir yandan danışaq, ikiliyə eləməyəm. Mən o mənada Bəli, biraz əlbəttə. çalışıram ki, gözləyirəm özümü. Amma belə çox xoş oldu. Enerjiniz Nə vaxtı belə- möhtəşəmdir. Allah sizdən razı olsun. Çox təşəkkür edirəm. Var Allah olun. sizi var eləsin. Biz də sizi çox istəyirik, Var Fərqanə olun. xanım.
Bütün kollektivinizə təşəkkür Var olun. edirəm. Var olasınız. Təşəkkürümü bildirirəm. Ləzzət Allah edin, razı yaxşı. olsun. Danışdırdınız da mən deyirsiz Kəlbətindən amma danışdırdınız. Ona görə elə uzun çəkdi də. Yavaş-yavaş belə sözləri belə yavaş-yavaş xırda-xırda belə çəkirdik. Belə əziz tamaşaçılar, bu biz idik. Mən Fərqanə Gülağa qızı ilə inşallah Allah ömür versə gələn həftənin bu günündə, bu saatında yenə görüşəcəyik. Sağ olun, salamat qalın.